Elnaz'ın həyat yoldaşı Pərviz yenidən studiyada. Uşağı eşim satmıyor, öz razılığımızla verilir. O kimin üçün gəldi və nələri etiraf edəcək? Uşaq evində böyüyən Rəşadın ürək parçalayan həyatı. Tərəfdə böyüdüyüm müddətdə ki, valideynlər gələndə çağırırlar. Rəşad deyirlər, birinci mən qaçırdım. Onlar toy üçün bizə danışa gəldilər. Ailə qurub övlad sahibi olmaq istəyirəm ki, mənim də atam olurlar, onu kim olmaq istəyirəm. İstəyirdim ki, o atanı axtaraq tapaq. Niyə bunu evləndirmədim vaxtında? Alınmır. Evlənmək üçün studiyaya gələn Fəridin evli olduğu üzə çıxdı. Ələbsər, o Fəridin yoldaşıyam. Hər kəsi göz yaşına boğan Aysel. Nə olur, mən də köməyimə yaşamaq istəyirəm. Həkimlər onunla bağlı hansı qərara gəldi? Ürəkləri parçalayacaq o xəbər. Bugün saat 16:30-da bizə danışdı.